deyib ki, sağlam olan bir neçə insan mənə verin, mən istədiyimi həkim edə bilərəm, istədiyimi müəllim edə bilərəm, istədiyimi mühəndis edə bilərəm, hətta istədiyimi dilənçi belə edə bilərəm. Yəni deyir ki, mən onu təsir edib, onun vəziyyətini dəyişəcəm. Sonra Skinner aparan şərtlənmə nəzəriyyəsini irəli sürüb, burada əsas bizə lazım olacaq budur. Bandura Thorndike'ın sadəcə adını çəkir, onun haqqında heç bir məlumatı yoxdur. Watson dediyi əsasını qoyub 20-ci əsrin əvvəlində. Pavlov dedi ki, dəyişə bilərəm istədiyim insanı və Skinner'in aparan şərtlənmə nəzəriyyəsi. Burada behaviorizm nəzəriyyəsinin əsas öyrənəcəyimiz budur. Burada da, mən bunları sizə yazılı şəkildə göstərəcəm. Burada da demək gücləndirici, cəzalandırma, müsbət və neqativ sözlərlə rast gələcəksiniz. Gücləndirmə, cəzalandırma, müsbət, bir də neqativ. Baxın, iş növbədə biri, gücləndirmə arzu olunan davranışdır. Gücləndirmə deyəndə nə başa düşülür? Arzu olunan. Əvvəl bunu deyəcəm, sonra izahını keçirəm ki, rahat tapa biləsiniz. Arzu olunan davranış. Cəzalandırma arzu olunmayan davranış. Sonra müsbət deyəndə nə isə əlavə edilir? Negativ deyəndə nə isə çıxarılır? Güzəşdə gedilir. Gücləndirmə nə oldu? Arzu olunan davranış. Cəzalandırma arzu olunmayan davranış. Müsbət nə isə əlavə edilir, negativ nə isə çıxarılır və yaxud da güzəşdə gedilir. İndi baxın. Bu qeydləri götürün. Tam qeyd elədi. Bu Skinner'in aparan şərtlənmə nəzəriyyəsinə aiddir. Müsbət gücləndirmə var. Negativ gücləndirici var. Negativ